Boyun yırtıqları boyun nahiyəsindəki fəqərələrin, disklərinin degenerasiyasıdır və nəticədə boyun nahiyəsindən çıxan sinirlərin zədələnməsinə gətirib çıxarır. Boyun yırtıqları güclü ağrılar həm boyunda, başda, çiyində və kürək nahiyəsində müşahidə olunur. Boyun yırtıqlarının müalicəsində heç də həmişə cərrahi əməliyyat seçilmir. Cərrahi əməliyyatlardan sonra boyun yırtıqlarında fəsadlar tez-tez rast gəlinir. Boyun yırtıqlarının müalicəsində müasir və effektiv müalicə üsulu olan osteopatiya və proloterapiya ilə boyun yırtıqları əməliyyatsız və tam aradan qaldırılır.